Seçim bəy, ümumiyyətlə bu gün azır reallıqlardan biri də bazarlarda yağ terrorunun hökm sürməsidir. Trans yağlar demək olar ki, bütün bazarı başına alıb gedir. Bax, bununla bağlı vəziyyət sizi qane edirmi və hansı işlər görmək lazımdır? Ən faciəvi vəziyyət bu sahədədir. Demək, qidada ən vacib də elə yağdır. Bəli. Çünki bütün... Yəni, xərçəng xəstəliyinə demək olar ki, elə vasitə düşməni. Ümumiyyətlə, bütün qidalar yağda həll olur, bişir. Doymuş uşaqlar, doymamış uşaqlar problemi insan orqanizmində yaranan xəstəliklərin əsas məsələsidir. Hı. Deməli, bu, biz təbii ərzaqları da, əgər saxta yağda, trans yağda bişiririksə, artıq digər 10 ərzaq da zəhərlənir. Tutaq ki, 10 cür boş bişirirsən, 10 cür şey vurmuşsan, bir dənə yağın saxta olmağı hamısını zəhərləyir. Yağla bağlı, deməli, məsələ necədir? Kərə yağlarında, demək olar ki, Azərbaycanda kərə yağı yoxdur. Yəni, satışda, mağazada yoxdur. Kimsə öz üçün nəhrə düzəldir, filan düzəldir. Mən bir dənə, özüm üçün bəzi metodlar var, yoxlamışam. Bir dənə Belarus mağazasından alınan yağı, kərə yağı saymaq olar, sınaqlardan keçir o. O da ki, minimum 20 manatdır. Bəs 5 manata, 10 manata, 12 manata, 13 manata kərə yağları satılır. Bunlar tamamilə palma yağıdır, spiritlərdir. Digər margarin tipli və bioloji maddələrdən, rəng verici, dad verici, aldatıcı maddələrdən düzəlmiş yağlardır. Bu sahədə çox vəziyyət pisdir. Deməli, qaldı bitki yağlarına. Bitki yağlarında təsəvvür edin ki, heç cür praktik mümkün deyil. Məsələn, 3 manata, bu yaxınlara kimi 2 manat, 2 manat yarıma da var idi, indi bahalaşdı. 1 litr bitki yağı, yəni günəbaxan yağı. Bu günəbaxanın 1 kilosunun tumu 2-3 manatdır. Deməli, 1 kilo yağ 1 kilo tumla eynidir. Bu mümkün deyil. Əvvəla bunun xeyli həcmdə tum lazım bu yağı çıxartmaq üçün. İkincisi, bunun istehsal xərcləri var. Daşınma dəyərləri var. Bəli. Bunu istehsal edən işçilərinə maaş verir, dövlətə vergi verir, sosial fondlara pul keçirir, nəqliyyat daşınmaları, baza üstünə pul qoyur, mağaza pul qoyur. Demək, belə çıxır ki, bu yağ bir manataza da başa gəlir. Bu deməli, bitki yağı deyil. Hər nədirsə, bilmirəm, mənim laboratoriyam yoxdur, bu sadəcə kimyəvi maddədir. Bunu yağ adlandırmaq olmaz. Digərlərdə bir nisbətən zeytun yağını burada istisna eləmək olar. Zeytun yağlarının əksəriyyətini təbii saymaq olar. Bəziləri var, düzdür. O üstünə pomas yazılan o qədər məsləhət deyil. Alıcılar baxsınlar, bəzi zeytun yağlarında kiçik hərflərlə yazır. Bizim hərflərlə desək pomasiya yazır. Pomas. Bu varsa o təbii deyil. Onu almasınlar. Onlar ucuz olur. Digərindən məsəl üçün 5-3 manat ucuz olur. Və bax, bu yağ sektorunun da ki, bu vəziyyəti biz dəfələrlə yazmışıq, siqnal qaldırmışıq, ictimailəşdirmişik, heç bir reaksiya yoxdur.